Salam əziz dostlar, biz keçən dəfə teleoloji dəlilin sadə bəyanı haqqında sübut eləmişdik ki, təbiət aləminin şuurlu və tədbirli nizamlayıcısı var. Bunun birinci müqəddiməsi təbiət aləmi nizamlıdır. Birinci müqəddimə bu idi. Bunu həmin təbiət aləmi nizamlıdır ifadəsini bir neçə cür izah ediblər. Teleoloji dəlilin birinci müqəddiməsi. Birinci müqəddiməni bir neçə şəkildə izah ediblər. Onun birini inşallah bu dərsimizdə qeyd edəcəyik. Sonra növbəti dərslərdə növbəti izahları verəcəyik. Deyir ki, təbiət aləmi nizamlıdır dedikdə bir toplu olaraq bütün yaranışa hakim olan vahid bir nizam başa düşülür. Yəni təbiət aləmi dedikdə, təbiət aləmi nizamlıdır dedikdə biz deyirik ki, təbiət aləmi bir topludur və bu topluya bir dənə vahid, yeganə bir dənə nizam hakimdir. Bu anlaşılır. Belə ki, bu toplunun bütün tərkib hissələri bir-biri ilə tam şəkildə həmahəngdir və vahid hədəfə xidmət edir. Varlıq aləmi bütünlüklə bir nizamdan ibarətdir. Hamısına vahid nizam idarə edir hamısını və hamısında bu tərkiblər ki yoxdur varlıq aləmində, o tərkiblərin hər birinin də digər tərkiblərlə həmahəng bir əlaqəsi var və hamısı da eyni hədəfə xidmət edir. Hamısının da hədəfi, məqsədi eynidir. Birinci müqəddimə haqqındakı bu izaha görə bütün təbiət aləmi, bədənin bütün üzvləri, hətta bütün hüceyrələri də nizamlı bir plan əsasında fəaliyyət göstərərək bir-biri ilə üzvü əlaqədə olan və vahid hədəfə xidmət edən bir insana bənzəyir. Götürüblər təbiət aləminin nizamını oxşadıblar insan bədəninin nizamına. Deyirik ki, bizim bədənimizdə bədənimizin bütün üzvləri, hətta bütün hüceyrələri nizamlı bir plan əsasında fəaliyyət göstərir. Mədə öz işini görür, bağırsaqlar öz işini görür, qan dövranı öz işini görür, damarlar öz işini görür. Hamısı vahid bir hədəfə xidmət edir ki, insan neynəsin, yaşasın. İnsanın yaşayışı davamlı olsun. Düşüncələr onun kimi, hüceyrələr onun kimi, neçə ildən bir hüceyrələr dəyişir, yenilənir. Bunların hamısı vahid bir nizamla işləyir. Bütün bu varlıq aləminin nizamını da oxşadıblar bədənin tərkibində olan bu nizama ki, bədəni idarə eləyir və bütünlüklə bədənin yaşamasına xidmət eləyir. Vahid hədəfə xidmət eləyir. Bugünlük bu qədər. Sağ olun.